hayat böyle bombalı. Geldi şey şatoya bilet ordalı. Sevgi az sevginin başım vurar sevgi var. Sevgi ancak telefonda da hey hu. Süz kıyam ve devam. Zamanı sakla galan kıyam ve cavan. Tüslü ve bon yine viski ve ara. Pis olanam yazmam pis kızlara hey hu. Hanan hana bu silim motherfucker rap gandan gana. Salam uşaqlar. Da tənqisi ilə oynundum. Rəqib tənqisini görüb, əlbəttə ki, qızıl bustun üstündə oturub. Ona görə mən də razvetka qızıl bustu vurdum, ona elə güclü vurmadım sonra. Oyun əsasında baxarsınız inşallah. Düşdüyümüz rəqiblərin leveli bir aşağı olsa da, elə hər ikisi oyunda görəcəksiniz. Tənqisinin başına oynaşdılar. Sonra başa tutdular ki, zəif bətmənəm burada. Bura mənim üstümə gəldilər, tənqisinin üstünə getmədilər. O da, nə biləm, yəqin ki, zəif başa çıxdı. Burada konteyneri verdim tənqisiyyə. Kasıb oğlan da aşağı leveldir, o qabağa getsin. Onu da deyim, tənqisiyyə çox centilmen adamdır. Elə sat yazışmalarına görə deyirəm, söhbət onun yuxarı levelindən getmir. Sıra qaç da var, o bilər də var, onları demirəm. Amma o çox özünün, ətə deyim, kulturun adamdır. Burada da yalından ki, onu nəyəsə vuracaqdım, qanmadım. Amma başını qatdım, nəyəsə pul xaçdətdi, adam çıxartmağa və nəyə. Gələk bazamıza. Bazamız ki, uşaqlar. Əmələ gəlir. Baxın, buranı 5-də qabağa yığacam ki, yəni dərləmələrdir. Üçüncü level ştaba gec qalxdım. Bəli, niyə? Çünki boyun uzanacağını hiss eləyəndə uşaqlar. Bax, 2, 4, 5, 6 dənə pul bazar çıxdım. Ona görə mən gec qalxdım. Onsuz da bilirəm ki, orada xamdan gələcək üstümə, yəqinin gələcək üstümə. Burada da xamın üstünə də nə deyik? Qırat. Mən buna dedim, krasnı slabı idi, krasnını vur. Yoxla gör, nə var, nə yox. Tahsil ki, mən axıra qədər seçəm mənim uşaqlar asasıdır. Bunu bilmək olmur. İndi yazıram, yox, jolti slabıdır. Amma mənə elə gəlir ki, 21 budur uşaqlar. Çünki bunun oyun taktikası zəifdir. Çox zəifdir və inkişaf eləmək zəifdir. Sıra tank suya baxağın. Qardaş promoyna qabağa gedibdir. 2, 4, 6, 7 dənə pul bazası var. Ayaytin qalma qonşudan geri. Tez sən də birini tik, mən də 7-cini baxın tikdim. Buna dedim ki, samolyot bazasını vur. Bu işi o vaxta qədər vurdu. Yəni, belə dəqiq oyunçudur. Əhva yerə 24 dölü, əhva yerə tənqisi dölü. Və pexota yığma. Mən qorxdum üstümə adamlarla gələn, o genə dedim yaxşı, taktoşuna. Ona dedim tora kes, amma özüm arada bir genə avtomat atan çıxardıram. Raket atan adamlar çox gələ bilər, problem yaşaya bilərik. Ona dedim, buranı vur, vurmadı, yəqin məsləhət görmədi. Burdu ki, uşaqlar gəlir. Fatihin dostları gəlib xamilyon yandırıb uşaqlar. Qoşub var ya genə xamilyonu. Abonəni çözgücə, əbə haran abonənət eləyəcəm? 100% başını ağrıtma, hopşim. Kamran qaqamıza deyib, tam mahnı qoyma, ki nə danışa bilirsən danış, amma mahnı qoyma, şikayət eləyirlər. Ona görə malqiniz nə olacaq, xarab olacaq. Bu da duman içindən vura bildiyi yeri vurur. Buradan da qıratlarla imkan daxilində torunçini dağıdıram. Baxın uşaqlar, qıratlar nəyə var, həm xamı, həm onu məhv eləməyə kömək edirlər. Adamlar da soxuram sinəki 10 vertexləri nağarsın, görsün. O mənim qıratlarımı vurdu. Mən də onun özünü vurdum, uşaqlar. Hopşum, soxa soxdu burada. İtki çox verdim, bəli. Hələ 10 vertexi kömək elədi, itki çox verdim. Çünki xam orada çox idi. O nöqtəyi nəzərdən. Köy buzla onu yürəm, iş bayaqdan buzla vurmadım. Qaçırlar əli quzular, qaçır qəhbələr. Hopşim. Bunlar da belə, söhüşsün mü olmaz.
Atdıq. Görürsünüz, bu adamlar da gəlibdir biz evsə. Ona görə avtomat atan adamlar olmalıdır. Bu bura yığıbdır. Oyun əsasında onu başa salamadım ki, öz yoldaşıma da tanks yunu ki, yazmaq gec idi də, əl deyil. Bunun tank bazası 2-dir hələ. Heç nəyi də yoxdur. Bu sənin üstünə texnika ilə gəlməyəcək, ay tanks yox. Sən bura mənə kömək elə, bu kraynanda girək bura. Yəni onun üstünə onun gələsi deyil idi. Bu bazalarımızı sayaq 1, 2, 3, 4, 5, 6, 7 dənə bəli arxasınla biz qıraq çıxardırıq. Hal-hazırda da görürsünüz, pul az gəlir. Göybüs vurdum, elə bil oyunu eşitmişəm özümü də. Ki pul az gələn kim vurum. Uşaqlar, oyun el həyəcanlı olubdur, 3 siqaret çəkmişəm. İndi dostum gəlim ona deyirəm ki, bir dənə siqaret al gətir. Sağ olsun dostlar, qardaşlar. Çox sağ olun. YouTube oyunu hazırlayıram. Qiladasın. Yox, qiladasın. Yox, qiladasın. YouTube oyunu hazırlayıram. Prezident oyunu. Gəldim ben, bilmiyorum, baktım burada. Bu... Bu oyun tanksiyonun bazasıdır. Bu da jeməni kimi gedir. Mən buna yazıram kamye budit ataka. Sağ toka VT qısat gələr və onların kredidi. İyi, axır ki başa düşdü. Yaxın gəldi. Biz sizə bir sözü deyim, təxli yoxdur kimlə oynayırsınız oynayın. Səhv taktika ilə uzmaq olar burada, liboy oyuncuya. Özündən 4 rəng aşağıdır, 3 rəng aşağıdır. Bu mənə dedi, irəli gedin uşaqlar, mən onu gözlədim, samolyotları uçsun, mənim pıvım vursun, olmayan bir-iki dənə pıvım, yon verdik, sonra qabağa gedim. Burada qızıl buz. Burada səhv elədim uşaqlar, babuları üçün qoşmadım, görmədim burada, həyəcanlı oldum. Ona görə də girdik, amma zəif girdik. Həm də sanksiyonun dəstəyi azıydı. Hoppa! Buradan üstümə güclü rum gəlib. Tanksiyonun ağzının içindən gəlib məni məhv eləyirlər. Yəni, baxın, görün uşaqlar. Gördünüz? Qəşək. Həm də elə başım ora qarışıb. Tez bunları qaytarıram. Nəyə vurmaq lazımdır xamilyonu? Özü də tez, qıraq da sözünü deyəcək. Bu dəqiqə fəsiyo, naxadı məhv oldular. Bunu da qıraq edirəm ki, qoy qurmasın. Əsas mərkəz iştabımı dağıdırdılar. 2 kranımı dağıtdılar, 2 pul bazamı dağıtdılar. Yəni, seriyozunu udardaydı. Udardaydı seriyozunu. Hətta deyərdim, qıraqla bir də zeyvistən onları məhv eləyəcəm. Elə də elə kimi görürsən. Burada da baxaq, artıq VTX çıxartmır deyə onların samolyotunun üst pulosunu qoyurdu ki, pulo vursun. Bəli. Bu sağdan qalxmalıdır, yazırıq. Mən də soldan qalxmalıyam. Plan oldu hələ ki. Bunu qoymurlar. Yenə də hücuma gəliblər. Elə uzaqdan müftə vursunlar. Bu qırmızıların okey qoşda vurun. Dumanı yandırın, uzaqdan da vurun, nə isə bilir. Müftə xordurlar bilir. Nə olubunuz? Əbi gəlin bir qabaq-qabağa görün, nə deyirsiniz, nə qarəsiniz. Toxunuz çatmır qabaq-qabağa çıxmağa. Normal indi artilleriya var. Xamilyon da yoxa çıxan kimi, çivin kimi ölürlər, yamsı şoxlarına baxın. Bax, o qızıl buzlu vurur, var 100%. Perezariyyat kasına baxın, jaqinin, dəyənmadan atır. O qızıl buzlu vurur, amma yenə çivin kimi qopurlar yerdə. Qırat da elə hara gəldi atır. Hara qaçsız, bax, hara qaçdınız, nə oldu? Yaq uzağı vurduğuna görə onun dalına getməyə dəyməz, iş samolyot vuranında qaytarıram. Onsuz o təhlükə döyüz evisindən.
Və mənim samolotum yoxdur ki, samolot vuranan qıdalından qaçıb onu vurum. Obşun, bayaqki planı dala qaytarmalıyıq uşaqlar. Tez bu dalıb sağa qayıtmalıdır. Yəni, burada da bunun üstünə gəliblər. Və bu, bunların səhvidir. Bəlkə də bunlar bilmirlər hansımızıq tənqisi yox. Ona görə eləyirlər hücum. Amma bu da bura gəldi, bu da burada məhv oldu. Plan uşaqlar həmişəki plandır. Unutmayın, düşmən həmişə sizin planınızı dəyişdirmək istəyir. No, əvvəlcədən fikirləşdiyiniz plana həmişə üstündə durun, irəli gedin o planla. Düzdür, planda samolyot yox olsa, samolyot gəldisə, o jari şeydir. No, amma adi döyüşdürsə, onları xam gözlüyüksə və samolyotlar da gəlmirsə, getməliyik. Özümün gedirik. Tiz prava, ya sleva. Danışdıq, ona dedim, o buradan girəcəkdir. Ətən küsüya da zakaz eləyə qalqab, kayıftayıq, problem yoxdur. Oradan girəcək, mən də buradan girəcəm. O tez girdi, bu buza qaytarır orada Vaiskana. Buradan da mən girdim, üçə çaşdı. Baxın, oyuncunu çaşdırdıq. Bu iş xamların da yandırmadı çaşdırımlar. Burada məhv etmə mərasimləridir. Burada da yenə də dayanmıram uşaqlar, hər şey ola bilər, kod dinlənənə qədər hər şey istehsal olunur. Baxın, 300 eviz çıxır, biri dinlənir, biri də qırat. Burada ona yazıram ki, sarıları bırax, tək qırmızını vurmayaq. Ubiyon Joltoqa. Yəni, sonraki oyuncu deməsin ki, sən uduzdun, mən qaldım, yoxsa bomba olacaqdı, yoxsuz olacaqdıq sən uduzmasan. Ona görə, baxın, burada qıratlarda keçirdirəm, zevizlərdə buz eləyirəm. Bu dayandırıram camısını, deyirəm, oyun tutarmasın. O gedək, o bisini də bıraq. Nonca aydın məsələdir. Bu zeviz öz-özünə atır. Belə uşaqlar, başladım yüce vurmağa, çünki orada qutardı. Yeah,